İcra Hakimiyyəti Mənsur Məmmədov, Su İdarəsinin müdürü, bütün arxı zəbd ediblər, çəltikləri əkiblər, cənab prezidentin. Kanalımıza Ucar rayon Yuxarı Şilyan kəndinin bir qrup sakinləri etiraz edərək bildirir ki, Şəhər İcra Hakimiyyətinin başçısı Mənsur Məmmədov və Su İdarəsinin müdürü işləyən qardaşı müşfiq qanunsuz olaraq onlara gələn su kanalının qarşısını kəsərək əkin sahələrinə yönəldiblər. Sakinlər təsərrüfatlarının susuz qaldığını və əkin sahələrini suvara bilmədiklərini deyir. İcra başçısı isə polislə əlbir olduğunu, sözünü deyəni həbs etdirdiyini bildirirlər. Etirazçılar aidiyyatı qurumlara müraciət edərək kömək istəyir. Rayon Yuxarı Şilyan kənd sakini Məmməd Oxbarat Həsənov. Bizim şikayətimiz sudandır. Başqa bir problemimiz yoxdur. Böyük problemimiz su sarıdandır. Bizim kəndimiz rayon mərkəzindən 30 km məsafədə yerləşir. Artıq dərəcədə aidiyyatı qurumlardan xahiş edirik. Rayon rəhbəri İcra Hakimiyyəti Mənsur Məmmədov, Su İdarəsinin müdürü Müşfiq müəllim. Bütün arxı zəbd ediblər, çəltikləri əkiblər, cənab prezidentin göstərişidir. Uzaq məsafədə yerləşən su məhdudiyyəti olan kəndin arxları üzərində çəltik əkmək qeyri-qadağandır. Bunlar bu şərtlərə baxmayaraq bizim arxımızı zəbd ediblər, çəltikləri əkiblər. Hektarın dəqiq deyə bilmərəm, böyük hektarlardır. Bizə su gəlmir. Artıq tərzdə xahiş edirik, aidiyyatı qurumlar bu işlərlə məşğul olsunlar. Bu cəmaat yazıqdır. Biz içməyə su tapırıq, su istəyirik, başqa bir tələbimiz yoxdur. Demirik ki, bizə pul versinlər, demirik ki, bizə iş versinlər. Su tələbimiz var. Artıq tərzdə xahiş edirik, bizə su versinlər. Bizim şikayətimiz və tələbimiz bu kəndin suyundandır, suyun olmamasıdır. Rayon icra hakimiyyətinin başçısı və onun da məmuru sayılan və eyni zamanda qardaşı sayılan Suvarma Sistemlər İdarəsinin rəisindəndir. Bu kişilər cəmləşib bu tutumu kubdan əsik olan, su tutumu olan arxın üstündə, 150 evin təsərrüfatının arxının üstündə 500-600 hektar çəltik yaşayırlar. Suyu da yuxarıdan kəsirlər, bu cəmata su vermirlər. Tələbimiz, şikayətimiz, xahişimiz bax budur ki, bizə bu orqanlar kömək eləsin, səsimizə eşidən orqanlar, səsimizə səs versinlər. Biz bu ayın 60 dərəcə istini yoluq, 42-45 göstərir, amma şöldə 60-dan yuxarıdır. Bizə su verir, bütün təsərrüfatımız məhv oldu, getdi susun. Baxşəli Varaz Məhərrəmoğlu, 2 gün bundan qabaq spes kanalına şikayəti verdiyimizə görə təmiz, acıqa suğumuzu kəsiblər, icra hakimiyyindən onun qardaşı Müşfiq müəllim, su idarəsinin müdürü. Və özü polislə gəzir ki, bir adam səsini çıxardan kimi aparıb salsınlar uzaq. Qutardır, bizə su işi yoxdur, bizə nəsə əncam qılın, bizə kömək eləyin, xahiş eləyirik.